Avar çəkmək üzrə Azərbaycan yığmasının üzvü Diana Dimchenko İtaliyada keçirilən dünya çempionatında uğurla çıxış edib. Barletta şəhərində təşkil olunan turnirdə sahil avar çəkməsində qüvvəsini sınayan Diana təsnifat mərhələsində 4000 metr məsafəni 20 dəqiqə 11 tam %72 saniyəyə qət edərək finişə birinci çatıb. 6000 metr məsafədə baş tutan final yürüşündə isə idmançımız 32 dəqiqə 20 tam %94 saniyəli göstərici ilə gümüş mükafatın sahibi olub. Bu növdə qızıl medalı İrlandiyalı Monika Dukarska, bürünc mükafatı isə Fransalı Jessica Berra qazanıb. Xatırladaq ki, Diana Dimchenko ötən il UEST-də təşkil olunan sahil avar çəkməsi üzrə dünya çempionatında da uğurlu nəticə ilə diqqət çəkib. 34 yaşlı idmançı bu yarışda da fəxri kürsünün ikinci pilləsinə qalxıb.